Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir mənzil təqdim edirik. Xırdalan şəhərində, Prospekt yolunun kənarında, qazlı qıpcalı binada. Orta blok, orta mərtəbədə yerləşir. 8-ci mərtəbədə yerləşir. Qazlı qıpcalıdır. Burada belə bir sanitar qovşaq yığılıb. Bütün əşyaları ilə birlikdə satılır. Bütün nə əşya görürsüz, hər bir əşya evdə qalır. Burada yataq otağıdır. Ev tam hazırdır. Buradan balkona çıxışıdır. Belə bir balkonu var. Pump sistemidir. Kondisionerdir. Bir otaqdan iki otağa yığılıbdı. Burada isə belə bir qonaq otağı var. Zal üstü deyə yığılıbdı. Hər bir əşya var evdə. Xanadeni, kondisioner, paltar yuyan maşın. Hər bir şey var. Bu evin qiyməti 76 min manata satışa çıxıbdı. Bütün əşyalarla birlikdə gördüyünüz hər bir əşya evdə qalır. Kanalımıza abunə olmağı unutmayın. Mülkünüz varsa, mülkünüzün satılmasında yardımcı ola bilərik. Bugünə bu qədər. Sağ olun.